reperlər var ki, məsələn, onlar şortikla səhnədə iştirak edirlər. Olsa mən də əgiz edəm. Orta statistik meyxanadan istənilən reperi məğlub edir. Ya da gedə mütləq qabazan lazer etsin. Ritm üstündə biz udarıq olarıq. Geyinirəm qardaş şuz, özünə bir dənə bağ alıb qardaş şuz. Sən deyir filan kəsin sağ əlisən, amma sola xaid. İndiki meyxana deyənlərin əksəriyyəti əslində meyxana deyə bilmir. Heç kimə oxşadmayın özünüzü, özünüz olun. Bizdə təkrar əyib, əyibdir, siz də əyibdir. Sağırın biz təkrar da gələrik. Mən Ruslan Müşfiqabadlı, 1984-cü il. Mən də Kərim abi, 1994-cü il. Meyxanada xüsusi dress code yoxdur. Bir dənə bizdə tək qanun subordinasiyadır, onu da özümüz müəyyənləşdiririk ki, kim kimlə necə davranmalıdır. O ancaq meyxana deyənlər bilir. Hər kəsənin öz fikri var, yəni hər kəsənin öz, əgər geyim tərzidirsə, geyim tərzi də hər kəsin özünə uyğun geyinir. Qeyri-adi geyinənlərdən biri Kərim abidir. Qeyri-adi meyxana dediyi kimi də qeyri-adi geyinirərdim. Yox. Meyxana bir ciddi sənətdir, yəni show biznesin içində deyil, show biznesindən ayrıdır. Ciddi sənət olduğuna görə məncə yox, olmaz. Hələ ki, belə bir təcrübə yaşanmayıb da kimsə şortikinin desin. İnşallah ki, planlanmırıq da belə bir şey. Olsa mən təhciz edəcəm. Bilmək olmur da həmin vaxtda ona nə reaksiya verirsən. Ola bilər ki, adi qarşılansın, ola bilər ki, pis qarşılansın. Belə bir şey yoxdur, bu niyə şortik geyinib ya da geyinməsin. Məsələn, dövr olub ki, meyxana deyənlər hamısı eyni qaydada geyiniblər, belə uzun. Onlara məsələn... Yox, ümumiyyətlə, şortik geyinənlərə yəni belə pis baxmırıq. Biz də müasir fikirli insanlarıq. Yəni, reperlər var ki, məsələn, onlar şortikla səhnədə iştirak edirlər. Bizdə toy məclisləridir deyənə, yəni mən adam özünə təsəvvür edə bilmir ki, sənətkar toya şortikla gəlib. Biz belə qırağdan pis görsən. Həm də o geyinən meyxana deyən üçün biraz çətin olacaq da, bir onu tiliyəcəklər ki, sən yeri... Ya da gedə mütləq qabazan lazer etsin. Reperlərdən mən demək olar elə çoxsunu izləyirəm, ekspert izləyirəm, akoberi izləyirəm, pastel izləyirəm. Ən çox xoşladığım reperlərdən biri Epidir. Səsimi Ekiyə verirəm. Dəniz var, onu da baxıram. Vaxodur, onun verilişlərinə baxıram. Mən də eyni qaydada demək olar ki, bütün reperləri tanıyıram. Bir çox ilə şəxsi münasibətim də var. Məsələn, Tibu ilə mənim yaxşı münasibətim var, dostluğumuz var. Epi ilə də yaxşı münasibətim var. Yaponla münasibətim var. Epini daha çox bəyənirəm. Niyə bəyənirəm? Epinin elə bir içində bir dənə meyxana deyən yatır. Epi elə bir cəmaatla belə danışır. Həm də Epinin bir şey gözəldir ki, Epi yaxşı sözlər seçir. Yəni, hər deyilən sözü, məsələn, hər nə gəldi o demir də. Həm də o freestyle da var onun, bildiyimə görə bir iki nəyə də baxmışam. Yəni, yaxşı reperdir, gözəl. Strategiyanı yaxşı seçir rəqibə qarşı. Hələ bir ki, bir az böyrün başın yantalasın, meyxana deyən strategiyası ilə gedir. Məncə, meyxana deyən üçün biraz bit üstündə çətin olar. Çünki onlarda o surət hətta daha çoxdur, sözlərin tez-tez deyilməkdir. Yəni, biz o şeyə vərdiş almamışıq. Bizdə o vərdişkarlıqdır, o yəqin ki, bir növ. Bizdə yoxdur o. İçəri şəhərdən bir metroya səni gözləyəcəm ki, takta düşəsən. Bit üstündə məncə çətin olar. Ritm üstündə biz udarıq olarıq. Amma bələnsə o sözlə ki, battle-lar olur. Bu birinci time, ikinci time sözünə olur, üçüncü time-da biz bit eləyirlər. Bu birinci, ikinci time-larda hətta mən deyərəm ki, reper hazırlaşıb gəlsə belə, meyxana deyən gəlində o ilə bədaətən, yəni rahat şəkildə deyə bilər. Amma bit üstündə biraz çətin olar, mən o etiraf edirəm bunu. Bir dəfə mənə təklif elədilər battle-a çıxmaq, reperin birini. Deyirəm ki, bəs o ədalətsizdir də mənim ondan bədə. Deyir freestyle çıxdı, amma ki, ədalətsizdir də mən hər gün bədaətən meyxana deyirəm. Sən hər gün freestyle rap demirsən axı. Mən mümkün bütün situasiyaları bilirəm, sən bilmirsən. Və biz necə rastlaşa bilərik də bir-birimizlə? Yəni mən bunu bacarıram da, bunu hər gün eləyirəm. Sən də hər gün bəşə freestyle desən, bilmək olmaz necə olacaq. İki kəlmə deyə bilərsən. Amma sözün çəkisi məsələsi var da. Baxır, onlar sözdən daha çox ritmə də önəm verirlər. Məsələn, rapdə çox önəmlidir ki, o nə bilim hansı ritmlər var, bir də musiqisinə bax falan. Bizdə isə musiqi, bizdə isə musiqinin laf bildiyin o boyda önəmi yoxdur. Biz daha çox sözü üstünlüyü veririk. İonikada biz demişik də, yəni İonikada. Həm də onlar həm qafiyələrə o qədər də fikir vermirlər. Rayonlandı da onlarda, bəhsədə. Ölçüləri çox yerdə gözləmirlər, amma reperlərin məsələn, həm qafiyələrinə çox fikir vermirəm. Tapdıqları gözəl sözlər ki var. Məsələn, mən bir dənə repə baxdım, cavanlar idi. Adını bilmirəm qardaşım, orada gözəl bir dənə söz işlətdi ki, sən deyir filan kəsin sağ əlisən, amma sola xaid.
Əla. Gözəl söz tapmışdı, hə. Məsələn, elə şeylər mən baxıram, gözəldir. Hə, tapırlar elə. Şey tap, bir dənə də Yaponda vardı. Deyir, nə bilim, geyinirəm qardaş shoes, shoes ayaqqabıdır ingiliscə. Sonra deyir, özünə bir dənə bağ alıb qardaş shoes. Hə. Köhnə meydanlarda daha çox səliqə-səhman var idi. Nə vardı səliqə-səhman var idi. Meyxana deyənlərdə tələskənlik yox idi. Hər kəs düzdür, öz sənətini göstərməyə çalışırdı, amma elə bir fikir, məsələn, görsənmirdi ki, mən Kərimi burada alçaldım. Tək ki, mən qabağa gedim, tək ki, məni burada daha çox istəsinlər. Yəni, o şeyləri mən görmürdüm. Hər kəs öz pozisiyasından iştirak edirdi. Gözəldir, görsənirdi, gözəldir, alınırdı. Amma indi biz aləm deyib bir-birinə. Məsələn, baxırsan, məclislərə çağırırlar 12 dənə, 13 dənə meyxana deyən. Baxırsan ki, burada yəni, futbol oynamaq olar ancaqlarına, yəni meyxana demək olmaz. Yəni, başqa bir çıxış yolu yoxdur. Mən əvvəlki meydanlara pərəstiş eləyən tərəfdə olmuşam, çünki yaşım ancaq ona çatırdı ki, xiridarlıq eləyə bilərdim. O dövrdə həm meyxana deyən az idi, həm də ki, məsələn, indiki meyxana deyənlərin əksəriyyəti əslində meyxana deyə bilmir. Yəni, bu təzə çıxan nəsli çoxu meyxana deyə bilmir, standart meyxana deyə bilir. Baxıb, məsələn, YouTube-da Şabılar. Görüb ki, hansı mövzulara toxunmaq olar. Onlara həmin mövzuları qadağan elə ki, bunları deməyəcəksə deyəməyəcək. Yəni, məsələ nədir? O, bayaq ki, o rap temasına qayıdaq, o söz məsələsi var da. Yəni, bizdə sözə üstünlük verildiyi kimi, bugün meyxana aləmində o sözü qorumurlar əksəriyyət. Kərim düz deyir, cavandan sonra yaxşı meyxana deyən uşaqlar var. Mən də bəyənirəm, yəni onlarla tez-tez görüşürəm, otururam, dururam. Amma müəyyən meyxana deyənlər var ki, Kərim deyir, şablon. Məsəl üçün, mən artıq yaşlı nəslin nümayəndəsi hesab olunuram, o cavan nəslin. Toyda bizim kimizi təkbətək meyxana deməyə çağırırlar. Görürsən ki, məsələn, ona hazırsa bir şeydən sual verirəm. Tək mən yox, ya başqa bir meyxana deyə olsun. Bir şeydən sual versəm, o millətin bugünkü həssas nöqtəsini tutub. Məsələn, bilir ki, bugün şəhidlərimizi yad eləyəndə o borcumuzdur bizim. Onsuz da biz müəyyən qafilərdə şəhidlərimizi yad eləyirik çox toylarda. O bizim bir insani, vətəndaş borcumuzdur. Amma baxırsan ki, dəyişmədir, bunun qayda qanunu var da, dəyişmə bir mövzu üstündə. Hı. Söhbətdir və yaxud da bir mövzudan digər mövzuya keçəndə gənə də onu dalıca düşməlisən ki, qoymamasın qaçmağa. Sual-cavab, sual-cavab. Baxırsam, ona sual verirəm meyxanada hansısa bir mövzudan. Bu durur ayaq, heç mənə fikir vermir. Durur deyir ki, 3000 oğul şəhid olub, ki, cəmat buna alqış eləsin. Mən belə deyərdim ki, yəni, mən meyxanaya başladığım dövrlərdə sosial şəbəkələr, internet demək olar ki, yox dərəcədə olur. Mən şəxsən efir vasitəsilə artıq xiridarlar, cəmat çoxluğu da tanımasa məni, cəmat xiridarlar tanıyıblar. Ya müəyyən yarışmalarda iştirak eləmişəm 2001-ci ildə, 2008-ci ildə, 2010-cu ildə. Amma bugünkü gün artıq mən belə görürəm. Ya nəticə budur ki, televiziyadan tanınmağa ehtiyac yoxdur. Nə yoxdur, yox. Əslində var, amma bu gün o gündür də. Bu günlər ancaq TikTokdur. Instagram da çoxdur, amma əslində TikTokdur. Bugün TikTokda məsələn bir dənə nəsə oxuyarsan, səhər durub görərsən ki, hər yerdə populyarsan. Çünki insanlar 24 saat TikTokdadır. Mənə görə tanımağın yeri yoxdur. Baxır, necə tanınırsın? Ola bilər televizorda tanın, telefonda tanın, nə bilim, sənə belə bluetooth-la göndərsinlər tanın. Əsas keyfiyyətli tanınmaqdır. Yox, o başqa məsələdir. Keyfiyyətli tanınıb, keyfiyyətsiz tanınmaq. TikTokda da keyfiyyətli tanına bilərsən. Sənətin varsa, orada da tanına bilərsən. Yox, necə bilərəm? Yəni, adam var ki, məsələn, televizorda tanınıb. Adam var ki, TikTokda tanınıb. Amma gəl etiraf edir, şəxsən sən, mən bilmirik, bəlkə də arxınıza bir televizor açan baxmışıq. Hə də. Yəni, telefonu belə başımıza qaçır. Amma məsələn, nə edirəm? Tutaq ki, də bir 10 il bundan qabaq televizorda tanınan adam var ki, bugün internetdə tanınan adam ondan qat-qat daha faydalıdır cəmiyyət üçün, onu deyirəm də məsələn. O var idi də, öyle mənası verişlər. İndi də var idi, deyəsən. Sualın qutardı, istəyirəm bir sənə sual verin. Daha mənim hansım deyil. Şabaşı yox, amma belə o qabazdan danışıq ki var, o ilkin ödəniş kanalları kartımıza göndəriblər. Ümumi ölkə sistemi kart sisteminə keçsə, biz də məcburuq ki, post terminalından gəzik. O neçədən post terminalından gəzik? Hələ ki, amelinizi məsələ bilir. Mən Ruslan post terminalından mənə faiz tutur da, qardaşım. Mənim öz post terminalıma burada. 5 dənə meyxanada, stolda 5 dənə post terminal. Kimin adını çıxır? O yaxşı da əslində. Orada şabaşı bölməyəcəksən. Kimə nə gəldi odur. Yox, piyan adam gəlib səhv vuracaq da. O qədər. O qədər. Bu gün mənim olsa odur da. Anca o gedir. Bu gün anca o sistemdir ki, kimsə kiminsə adını çəksin, reklam tutsun. Kimsə kiminsə heç yaxınında olmayıb, onun adı ilə gəzir, reklam tutur. Yəni, bunlar hamısı göz qabağındadır. Hamı bilir. O bilirsən necədir? Gəsən, laf biraz da belə düzəldib deyəcəm. Deməli, əvvəl məsələn 10 nəfəri görürdün, bir nəfəri göstərdin ki, bu var ha. Reklam tutan adamdır filan kəsdə. İndi 10 nəfərdən göstərsən bir nəfər ki, bu reklam tutan adam deyil. Yo, bu 9-dur. Düz deyir. Ha. Nə vaxt çıxacaq şey, məclisdən? Onu deyir. Ha, bu hər gün. Bütün hər şey.
Adimi olar ki də o həmişə elə. Daş nə vaxt gəlir, nə vaxt çıxır? Çünki oradan da bir dənə başqa məclis varsa gedəcəyimiz. Uş ondan istəyirik. Həçən başlayacaq həçən. Ümumiyyətlə həmişə olur ki, məsəl üçün məclisimiz var bu gün. Bir dənə də başqa digər məclis çıxır. Onun ki məsələn birinci kiminlə danışmışıqsa onunla artıq əlaqə saxlayıb onu nizamlayırıq. Seçim çoxdur, çünki meyxana ki nəsillərə bölünür. Məsələn bizdən çox qabaqçı nəsillər var. Məsələn, birinci nəsil ki var, məsələn rəhmətli Ağa Səlimin dövründən Məşədi baba, Allah şəfa versin Kərimə. Yəni bunlar məncə bunların müqayisə eləsək bunlar gəlir köhnə dövrünə məsələn Pelegrinlər, Maliyana, Maradona. Amma bu müasir dövrdən müqayisə gedirsə Meyxana əlbəttə ki, Ronaldosu hamı bilir ki, Rəşaddır, Messisi də rəhmətli bunlar. Yəni, bunlar həmişə o performansı göstəriblər də toyda, hamı görüb onların. Yəni, meyxanaya futbol gözündən baxsaq, onu görərik yəni. Meyxanaya baxanda onu görərik ki, Ronaldo necə oynayır, Messi necə oynayır. Yəni, onlar göstəriblər onu. Yəqin Kərim razılaşar mənə. Mən təqzib eləmirəm. Aşağı yuxarı eyni fikirdəyəm. Mən özüm də Neymaram, xahiş eləm. Namiq Rəşad Pərviz. Popülyarlıq istedad qazandı. Sən qazandı. Namı Qaraçuxur, Rəşad Pərviz. Bəli, mən deyərdim əlbəttə. Həm ən çox tanınmışlar da onlardır da. Hətta bu günkü günə Balalini də əlavə eləyərdim. Oh, hə, Balali. Dövrünün prime dövrünə şey Orxan Lökbatandan da əlavə eləyərdim. Orxan, o da düz, onda da o var, hə, istedad, qazanc, popülyarlıq, onda da var. Demək olar, mən deyərdim ki, meyxana deyənlərin içində ən istedadlı bu qard. Bu insan yaradıcıdır. Bu insanın qızıl fondda 3 dənə əl yazması var, yəni meyxananın uğurudur bunlar hamısı. Bir də Qızıl Fondda səhv eləməmsə əl yazması olan bir də Mehman Əhməddidir. Onun da bir əl yazması var. Olmuyor. Gələcək nəsə demək istəyirəm ki, gəlməsinlər. Yo, bu əslində, keçən dəfə bir müsahibəyə baxırdım. İlqar Fəhəmə orada müsahibədə meyxan haqqında sual verdilər ona. Orada gözəl bir söz işlətdi. Dedi ki, bir dövr var idi ki, biz Kərim Gül Ağa Mirzəgilə, Məşədi Babaya rəhmətli elçisinə qulaq asırdıq. Və düşünürdük ki, bunlardan sonra deyir, bir nəsil gəlməyəcək. Şüləşirdik ki, meyxana da bunlarla da qutardı. Deyirsə, o bir dövr yalandı ki, gördük, Mehman gəldi, Namiq Qaraçuxur gəldi, Aydın Xırdalan gəldi rəhmətli. Deyir, baxdı ki, bunlardan daha da yaxşı təzə nəsil yetişdi. Meyxananın yəni inkişafında o dövrdə söz kasat deyirdilər, həm şəkilçi ilə deyirdilər, Said, Samit baxmırdılar. Gördü ki, bunlar başqa bir səmtdən gəldilər. Deyib başladı bunlara qulaq asmağa. Dedim ki, bunlardan o enerji daha yoxdur, bu qutardı. Yəni, bu nədirsə budur. Bir sonra gördü, Rəşad gəldi, Vüqar gəldi, Pərviz gəldi. Gördü, nəsillər də gəlir, daha da yaxşıya doğru gedir. İndi mən fikirləşirəm ki, məsəl üçün, ola bilər bundan sonra daha yaxşı nəsil gələ bilər. Yəni, bu bilmək olmur da. Böyük hörmət elə bu günləri Ağa Mirzə var, Allah can sağlığı versin. Meyxana aləmində ən yaşı çox olan o qalıb, köhnə nəsildən. Biz Kərim olsun, mən olum, deyəcək meyxana. Biz onu hörmətinə elə saxlayırıq ki, o hər yerdə ağızda olsa bizdən danışır. Yəni, biz onu özümüzə borc bilirik ki, o böyükdür. Mənim də bu suala bir dənə elə bir əlavəm nə olar? Cavan meyxana deyənlərdə bir dənə problem nədir? Məsələn, mən 2011-ci ildə başlamışam meyxana deməyə, əslində texniki olaraq. Mənim ustadım Rüfət Dahidi, buradan salam deyirəm. Onu yəni, amma mən 2016-cı ildə çıxıb meyxana demişəm. Yəni, bu, indiki cavan meyxana deyənlər başlayır meyxana deməyə və yer axtarır ki, çıxsın meyxana desin. Məsələn, baxırsan, 16 yaşı var, istedadı da var, amma adam gedib stol üstü də təkmilləşdirmədi özünü, təcrübə yığmadı, söz öyrənmədi. Bəsit bir dənə qaydada 11-15 öyrəndi, çıxdı başladı pul qazanmaq. O adam, o uşaqlar başa düşmür ki, indi ona əl salırlar, çünki onun 16 yaşı var. Belə ki, oydu, 16 yaşında uşaq meyxana deyir. Nə qəşəm meyxana deyir 16 yaşında uşaq. O eyni meyxananı gəlib 24 yaşında deyəndə heç kim ona əl salmayacaq ki, bu nədir? Bu bəsit meyxana deyirsən sən. O meyxana 16 yaşında dadlı olur. Cavan uşaqlar bu adını çəkə bilərəm ad-bad. Məsələn, biri Abdullah Abbasıdır, biri Baba Qədirlidir. Məsələn, adını çəkə bilərəm ki, bu uşaqlar çoxdan meyxana deyirlər, amma indi çıxıblar toylara. Yəni adamlar 2014-də də toya çıxa bilərdilər. Abdullah 15-ci ildə də toya çıxa bilərdi, 18-də də toya çıxa bilərdi. Gəlib 2024-də Abdullah başlayıb toylara getməyə. Danışanda bilirsən ki, bu insan ciddi məşğul olub bu sənətinə. Mən bu insanlara başa salamıram ki, neçə dəfə cavanlara demişəm əksərdə, indi o başa düşənlər o heç onları tanıyırıq biz ad-bad. Əksəriyyətinə demişəm ki, biz bir dövrdə heç müəyyən qanunları danışmaq olmayıb ki, şabaş olub toylar. Hamı şabaşa gedib toya. Deyəm, məsələn, mən toya gedmişəm şabaşa, mənim olub 16 yaşım, 17 yaşım. Məsələn, Kərimin qabağına o vaxt şirvan pulu ilə 40 şirvan, 50 şirvan pul atıblar onun qabağına. Mən cavan uşağım da, kimsə indi mənə aparıb özü ilə qonaq gedmişəm orada meyxanaya. O mənə bir şirvan pulu verib ki, gələb onu yol pulu eləyərsən özü. Allah şahid ki, mən gecə səhərəzin sevindiyimdə yatmamışam ki,
Bir dənə səhər açılsın, mən uşaqlarıma danışım ki, Kərim dünən mənə toyda bir şivan verdi. Allah şahiddir yəni buna. İndikinə 250 manat versən, indikinə qədər olur. İndikinə, məsəl üçün. 200 manat sənə düşüb, 190 manat buna gedib orada burada deyir ki, bu ədalətsizdir, mənim haqqıma girdi, 10 manatımı kəsdi. Deyirəm, atasından yaşda böyüyən, stajımda ondan 2 yaş, 3 yaş böyüdü. Baxırsan ki, bu... Yox, bir də bir sənə eynir, düz bölürsən ne pulu, məsələn. Dədir, hamıya 500 düşüb, 500 bölmüsən, bunu da 500 versən belli. Nə qədər oldu ki orada oynayın? Sənə nə verir, get də yəni. Allah sizin də verildi ki, biz həmişə uğurlu eləsin, axarlı olsun. Açığı deyim ki, o gün baxdığım o Alataba serialın aktrisaları burada idilər. Yəni, gözəl formatdır, səmimidir. Yəni, həmişə qulluğumuzda yox, Hasan çağırsa, yəni bir də... Bizdə təkrar əyibi, əyibidir, sizdə əyibidir. Sağırın biz təkrar da gələrik. Allah mısın salamat etsin, Allah mısın yoluna sıx eləsin. Əsas odur, qabiliyyətdə qan azalı olsunlar. Öz yerlərini bilsinlər və bir də burdan meyxana deyənlər üstü demək istəyirəm ki, heç kimə oxşadmayın özünüzü, özünüz olun. Özün kiməsə oxşadan axırda heç kimə olur. Elə istəyirəm bir dənə də qafi. Məndən bir dənə qəzəli istəyiblə başlı qəzəldir mi? Ayəsə, ən yaxşısın Ruslan dedi.